Salam dəyərli izləyicilərim. Bugün mən badımcan biber çığırtması hazırlamaq istəyirəm. Bunun üçün götürmüşəm badımcan, belə böyük badımcanlar. Biber, pomidor, baş soğan, yumurta, duz, istiyoz və duru yağdan istifadə edəcəm. Badımcanı bu şəkildə qabığını soymuşam. İndi bu badımcanları mən uzun söv şəkildə doğrayıram. 3 yerə bölürəm bu şəkildə. Və belə uzun sov şəkildə doğrayıram. Badımcanları duzlamışam, qoymuşam acı suyu çıxsın. Digər ərzaqlarda uzun sov şəkildə soğan, biber, pomidor uzun sov şəkildə doğramışam. Badımcanların acısı çıxsın, onları yuyub qovuracam. Tavaya duru yağ əlavə etmişəm. Badımcanları yuyub sıxmışam. İndi bu yağda biraz qovururam badımcanları üçün. Badımcanlar qovruldu. İndi bura soğanı əlavə edirəm. İndi biberləri bura əlavə edirəm və qovururam bir yerdə. İndi pomidorları əlavə edirəm. Bura tuz. Qara istiyoz əlavə edirəm. Qapağını örtüb biraz qoyuram pişsin. Bütün ərzaqlar pişdi demək olar ki. Bura bir dənə yumurtanı çalmışam. Üzərinə tuz, istiyot əlavə etmişəm. Onu da bura əlavə edirik. Qapağını örtürük, qoyuruq, pişir. Badımcan biber çığırtmam hazır oldu. Çox dadlı olur. Sizi də belə hazırlamağa məsləhət görərdim. Nuş olsun. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın.